Valideynlər bilirsiniz ki, 5 yaşlı uşaqlarını indidən məktəbə hazırlamağa çalışır. Bu məqsədlə müvafiq qurumlar müəyyən addımlar atır. Paytaxtdakı 136 təhsil ocağında məktəbə qədər hazırlıq qrupları fəaliyyətə başlayıb. Azyaşlı uşaqların məktəbə qədər təhsilə cəlb olunma səviyyəsini artırmaq məqsədi ilə paytaxtın 136 təhsil müəssisəsində məktəbə hazırlıq qrupları yaradılıb. Əsas məqsəd uşaqların tədrisə hazırlıqlı başlaması, dərs prosesinə öncədən alışması və müəyyən biliklər əldə etməsidir. Paytaxtın 5 nömrəli tam orta məktəbində təşkil edilən hazırlıq qruplarına yazılmış Nərgiz Süleymanlı 3 həftə ərzində çox şey öyrənib. Ay səsidir uşaqlar, əlifbanın ilk hərfi, öyrəndiyimiz ilk söz əziz ana kəlməsi. Hazırlıq qruplarının təşkili valideynləri də qane edir. Xüsusilə bağçaların azlıq təşkil etdiyi bir vaxtda uşaqların bu cür qruplarda məktəbə hazırlaşması onların gələcək təhsilində mühüm rol oynayır. Uşağın məntiqi, əqli, dil inkişafında çox müsbət təsiri var. Çox savadlı müəllimələr cəlb olunub bu kursa və biz uşağımızdan çox razıyıq. Məşqlərə təcrübəli, bacarıqlı, intellektual və sınıq qiymətləndirməsində yüksək nəticə göstərən ibtidai sinif müəllimləri cəlb edilib. Müəllimlər az yaşlılara ilkin biliklər verməklə bərabər onları kollektivçiliyə, digər həmyaşlıları ilə birgə məşğul olmağa öyrəşdirirlər. Onlarla biz saymağı, artırmanı, azaltmanı, ətraf aləmlə tanışlığı, ilin fəsilləri, hər fəslin özünə məxsus olan gözəllikləri, rənglərin seçilməsi, ondan sonra hətta fiqurların seçilməsi, bənzətmə, oxşatma, fərqli cəhətləri onların müəyyən edə bilirdilər. Məktəbə hazırlıq qruplarında məşğələlər ödənişli əsaslarla aparılır və onların aylıq qiyməti 40 manat təşkil edir. Bu proses valideynlə məktəb arasında bağlanan iki tərəfli müqavilə əsasında ödəniş haqqının təhsil müəssisəsinin bank hesabına köçürülməsi ilə həyata keçirilir. Hazırlıq qrupunu bitirən uşağa sonda rəsmi sənəd, arayış verilir. Hər məktəbdə qrupların sayı təbii ki müraciət edənlərə əsasən eyni zamanda həmin məktəbin həm kadr potensialı, eyni zamanda yəni ki digər ehtiyac olan hissələri bir yəni nəzərə almaqla hazırlanır. Belə ki yəni sinif otaqları və s. Valideynlər noyabrın 30-una qədər müraciət edə bilərlər və eyni zamanda bu qruplara yazıla bilərlər. Məktəbə hazırlıq qruplarında məşğələlər həftədə 4 dəfə 3 dərs olmaqla həyata keçirilir. Hazırlıq dərs ili bitənə qədər davam edəcək.